Erzurum'a gelişimizin ikinci günü artık imtihanların başladığı vaxt idi. Belə deyək ki, qış imtihanları, qış semestri başlamışdı. Səhər tezdən tur avtobusları vasitəsilə Atatürk Universitetinə yola düşdük və şahidə olduqlarıma heyrət etdim. Bu ali məktəbin ərazisi çox böyük idi. Sanki düşərgə və ya şəhərcik yox, böyük bir şəhər idi. Təsəvvür edin ki, ərazinin ayrıca marşrut avtobusları, özəl taksilər vardı. Hər fakültə bizdəki universitet binaları kimi idi və bir-birindən çox aralı idi. Məsələn, mühəndislik fakültəsindən tibb fakültəsinə piyada getmək çox müşkil görünürdü. Bu səbəbdən də tələbələrin çoxu imtihanlara gecikirdi. Qısa arayış verim ki, belə bir universitetin açılmasını hələ ötən əsrin 30-cu illərində Mustafa Kemal Atatürk istəmişdi. Lakin mövcud şərtlər onun sağlığında bu ideyanı həyata keçirməyə mane olmuşdu. Nəhayət 1957-ci ilin 7 iyununda Atatürk Universiteti fəaliyyətə başladı. Türkiyədə sayca 7-ci universitetdir. 2018-ci ildən də Azərbaycanlı tələbələrin bu ali məktəbdə təhsil almasına start verilib. Bizim ölkədən olanlar əsasən açıq öyrətim proqramı üzrə oxuyurlar. Yeri gəlmişkən tələbələr Ərzurumun özündə olmasa da Türkiyənin bütün böyük şəhərlərində də imtihanları verə bilərlər. Biz isə həm universitetin özünü görmək və ulu yurdumuz Ərzuruma ayaq basmaq üçün bu yeri seçmişdik. Bəli, mən də övladımın tələbə kimi ilk imtihanına şahidlik etmək üçün buradaydım. Mənfi 12 dərəcə şaxtada gözləmək o qədər də asan olmasa da, boş gözləməkdənsə kameramı işə salmağı münasib gördüm. Bəli, dəyərli dostlar, mən 14 dərəcədə sizi bir daha salamlayıram. Hal-hazırda mən Ərzurumdakı Atatürk Universitetinin o fakültələr korpusunun birindəyəm. Övladım imtihana gəlib. Maraqlı olan bir siz nədir? Burada o qədər böyükdür ki, o qədər möhtəşəmdir ki, bitib tükənmir. Deməli, hər bir fakültə üçün ayrıca bir bina var. Onları sizə göstərəcəm. Hər bir fakültə üçün və avtobuslar, tur avtobusları gətirdi bizi. Hər kəsin imtihan verdiyi yerə Azərbaycanlı, Azərbaycandan olan tələbələr. Və belə deyək ki, bitib tükənmir. Çox böyük ərazidir. Yəni, girişdən elə buradan maşınlara baxanda hamısı müəllimlərin, tələbələrin maşınlarıdır. Minlərlə maşın var. Və gəldik bu soyuq olsa da dedim, eyb yox. İmtihan bitənə qədər burada sizə məlumat verim. 1957-ci ildə açılıb. Belə deyək də, nə qədər bu şəhərdə universitet, texnikum, digər ali məktəblər, orta ixtisas məktəblər varsa, hamısı Atatürk Universiteti nəzdində hesab olunur düşündüyüm qədər. Və tibb fakültəsi ayrıdır, tibb bacısı fakültəsi başqadır, tutaq ki, tibb bilimləri fakültəsi başqadır. Hərəsi bir böyük bir korpusdur, yəni Atatürkün adına olduğu üçün yəqin ki, belə bu qədər möhtəşəmdir və nəinki Türkiyənin, dünyanın ən müxtəlif yerlərindən burada oxuyanlar var. Azərbaycandan da xüsusən, görək, indi sizə reportajı davam edəcəm, çox soyuqdur. Bu arxada da sadəcə məlumat yazılıb, Atatürk Universiteti 1950-ci, yəni burada dedim, donmuş suyun yanında sizlərə bu məlumatı verim. Yenə deyirəm, hal-hazırda bu dəqiqələrdə mənfi 14 dərəcə şaxta var, hal-hazırda səhər saat 10-dur. Yəni, gecə lap çox soyuq idi, yəni ayağı saxlamaq olmur, baxmayaraq ki, nə qədər qalın geyinsəkdir, yəni öyrəşmədiyimiz havadır. İnşallah, yəni başqa nə məlumatlar olarsa gördüyüm, bildiyim, indi mənə söz veriblər, bura haqqında məlumat vermək, ümumiyyətlə, Ərzurum haqqında məlumat verən axsaqqallarla görüşdüm, sabaha danışmışıq, inşallah görüşə bilsək, buranın tarixindən filandan danışa bilərik. Yəni, danışacaq inşallah. Davam eləyək. Beləliklə, ilk imtihan başa çatdı. İkinci imtihanla ara 3 saat olduğu üçün yaxınlıqdakı tələbə yeməkxanasına getdik.
əsas məqsəd yemək, çay içmək yox, daha çox qızınmaq idi. Çünki vərdiş etmədiyimiz şaxtadan ayaqlarımız donmuşdu. Ərazidə iki yeməkxana vardı ki, hər ikisi ağzına qədər doluydu. Boş masa tapmaq üçün gərək xeyli gözləyəydin. Ətrafda qara bürünmüş yay yeməkxanaları da gözə dəyirdi. Yəqin ki, yaz imtihanları mövsümündə içəri doluşmağa ehtiyac qalmır. Hamı açıq havada qidalanır. Yeri gəlmişkən yeməkxananın birisinin arxasında universitetin nəhəng bir xəstəxanası və təcili tibbi yardım mərkəzi var. Öyrəndim ki, bu xəstəxana bütün Şərqi Anadolu və Şərqi Qaradəniz ərazisi üçün vacib bir sağlıq mərkəzi rolunu oynayır. Həmin yeməkxanada xeyli gözləyəndən sonra yer olmayacağını görüb təxminən 1 kilometr aralıda yerləşən Campus Cafe deyilən ikinci bir yeməkxanaya getdik. Orada da biraz gözləməli olduq. Balaca bir haşiyəyə çıxım. Düşünürdüm ki, bu qədər fəaliyyətim sayəsində yəqin ki, 200-ə qədər tələbənin heç olmasa yarısı məni tanıyar. Amma bu rəqəm bir əlin barmaqları qədər də olmadı. Yalnız hüquq fakültəsində oxuyan bir gənc yaxınlaşıb hal-əhval tutdu, kanalımızı izlədiyini dedi, bir də sabirabadlı bir tələbə və bir az da müxalif düşərgədən olan bir oğlan məni tanıdı. Başqa heç kim. Dəyərli dostlar, bax bu arxamdakı kafe Atatürk Üniversitetinin ərazisində yerləşən kafelərdən biridir. İçəridə bəlkə də 300 Azərbaycanlı tələbə var. Hələ qarşıda da bir neçə kafe var ki, onda hamısı bu günlərdə Azərbaycanlı tələbələrlə doludur. Amma bir şey deyim, başqa bəzi dostlar deyir, sən Azərbaycanda deyir, hamı tanıyır, amma təxminən bir 200-ə yaxın tələbə ilə təmasda oldum. Yəni, söhbət düşdü, heç bir tanımadı. Amma nə bilim, bəlkə də show kanallarda olsam tanıyardılar, amma oradan tanımaqdansa elə belə tanısalar yaxşıdır. Nəhayət yarım saat sonra özümüzə yer tapıb əyləşəndə az aralıdakı masadan bir tələbə sevinclə mənə tərəf gəldi. Əmi salam deyəndə dönüb arxaya baxdım ki, dostumun oğludur. Hə, dəyərli izləyicilər və gəldim tələbələrin içində bir qədim dostum Etibar Cəbrayıloğlunun oğlu Turanı tapdım. Turan da elə mediada olandı, Laf TV-də elə bütün ötürmələri, yayımı o təşkil edir. Başqa qeyradi istedadlar da var. Zaman gələndə bütün Azərbaycan biləcək, budur o. Atatürkün büstünün yanında bax çəkilir. Nə sözün var, fikrin? Ərzurum çox soyuq yerdir, amma insanlar çox istiqanlıdır. Maraqlı şəhərdir, tarixi şəhərdir. Atatürkə qarşı çox böyük sevgilər var. Demək olar ki, hər məhəllədə, hər idarənin qabanında bir Atatürk, Türk bayrağı. Çox gözəl şəhərdir. Fikirləri, sözləri də qoyulub orada. Hər yerdə, hər küçədə Atatürkün sözləri, onun statları, heykəlləri. Maraqlı şəhərdir, çox xoşuma gəldi. Mənim üçün də xoş olan odur ki, elə səninlə rastlaşdım. Uğurlar olsun. Sağ ol. İmtihanlarda da müvəffəqiyyətlər. İnşallah. Oldu, uğurlar. Sağ ol. Belə, daha bir dostumuzla rastlaşdıq. Bu, gözəl bir təəssürat oldu. Reportaja davam eləyərik. Nəhayət, nahardan sonra növbəti imtihanlar da verildi. Ertəsi gündə eyni şeylər təkrarlandı. Qış sesiyası tam bitəndə birinci kurs tələbələrinə Açıq Öyrətim Fakültəsinin dekanlığında tələbə bileti təqdim olundu. Gənclərin həyəcan və sevinci açıq hiss olunurdu. Bu da təbii idi, çünki müstəqil həyatlarında ilk rəsmi uğura imza atmışdılar. Valideyn kimi biz də bundan fərəhləndik. Sonra avtobuslarla Atatürk Universitetinin ərazisini tərk etdik. Azərbaycanlı tələbələrin əksəriyyəti universitetin çıxışında, əslində isə girişində çoxlu xatirə şəkilləri çəkdirdilər. Hava çox soyuq olsa da, sanki sevinç dolu həyəcan onları şaxtadan qoruyurdu. Hər birinin üzündə məmnunluq hissi açıq sezilirdi. Düzdür, belə böyük kollektivin içərisində nadinc və yola gəlməz oğlanlar da vardı.
necə deyərlər, onların orta statistik azərbaycanlı kimi davranmaları kənardan baxanlar üçün xoş deyildi. Əslində bu az sayılı gəncləri görüb ölkəmizdə maariflənmə işinin hələ ideal səviyyədə olmadığına da əmin olurdum. Demək ki, çox işləməliyik. Demək ki, insan münasibətlərinin formalaşması üçün çox çalışmalıyıq. Bunun üçün ilk öncə efirləri bürüyən bayağı saxta və səviyyəsiz verilişləri aradan qaldırmalıyıq. Nəysə, bu Ərzurumun mövzusu deyil. Başqa vaxt danışarıq, zatən hər zaman kanalımızda belə problemlərə toxunuruq. Fotosesiyadan sonra tur rəhbəri, səbirli, səmimi və anlayışlı insan kimi kəşf etdiyim Vüqar Şahbazov gənclərə tələbə bileti almaqları münasibəti ilə yaxşı bir restorana aparacağını söylədi. Hamı otelə qayıdıb üst başına əl gəzdirdi. İmtahan sənədlərini otağa qoyub, yaxınlıqdakı Ərzurum Evləri adlı restorana yol aldı. Ərzurumun milli mətbəxi, standart menyu, nəvazişli personal, canlı musiqi adama zövq verirdi. Azərbaycandan olan təxminən 100 nəfər restoranda yer tutduq. Müğənni kimliyimizi və bayrağımızı görüb Azərbaycan mahnıları oxumağa başladı. Gəncləri rəqsə dəvət etdi. Azərbaycan, türk və kürt musiqiləri sədası altında rəsmi tələbə adını qazanan gənclər doyunca rəqs etdilər. Kollektiv şəkildə çırpınırdı Qara Dəniz mahnısını oxudular. Dövlət bayrağımıza sarılıb meydanda oynadılar. Belə, xoş təəssüratlı gecə başa çatdı. Buzlu yollarla otelə qayıtmağı nəzərə almasaq, hər şey yaxşı keçdi. Bizə də tələbələrimizə uğur diləməkdən başqa bir şey qalmır. Qoy həyatda ayaq üstə qalmağı öyrənsinlər. Vətənimizə, xalqımıza, bütün türk dünyasına böyük-böyük töhfələr versinlər. İkinci reportajımız da burada tamamlandı. Növbəti söhbətimiz daha maraqlı olacaq. Ərzurumda sosial vəziyyət, problemlər, siyasi mənzərə, maddi durum və digər vacib mövzular. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, təbliğ etməyi, paylaşmağı da unutmayın.